döyüşlərdə yaralanaraq ürəyinə yaxın yerdə qəlpə daşıyan qazimiz Elçin Səmədovdan xəbər var. O hazırda müalicələrini davam etdirir. Bir qaz xəbər verir ki, son xəbər aza bu barədə qazinin anası Vüsalə Şükürova məlumat verib. Vüsalə xanım Elçinin əməliyyat olunması ilə bağlı da açıqlama verib. Həkimlər əməliyyatla bağlı deyirlər ki, bədən hələ hazır deyil. Elçini əməliyyata hazırlayırıq. Güclü nevroloji müalicələrə başlanılıb. Oğlumun çənəsində qəlpələr var. Bir neçə günə çıxarılmalıdır. Dərində olan qəlpələr isə əməliyyat prosesində çıxarılacaq. Əməliyyatın dəqiq nə vaxt olacağı barədə hələ ki məlumatımız yoxdur. Qeyd edək ki, qazimiz Bakıda Papanin hospitalında əməliyyat olunacaq. Allah şəfa versin.